Dəyərli izləyicilərimiz, sizləri yeni bir videodan salamlayıram. Zəhmət olmasa videolara tam axıra qədər baxıb bizlərə dəstək olun və bacardığınız qədər rəy yazın. Hər birinizə öncədən təşəkkür. Deməli, birinci məhsulumuz belə bir modeldir. Brilliant modelə oxşar bijuteriya dəstidir. Üzüyü, sırğası gördüyünüz kimi, sonra qolbaq, sepi, daha doğrusu klonu və sepi. Bir dəqiqə sepini də taxım bura. Baxın belə bir model. Həqiqətən çox göstərişli maldır, radirovkalı məhsuldur. Qiyməti cəmi 25 manatdır. Əsl toyun malıdır. Baxın belə. Sonra ikinci məhsulumuz bu məhsulda qızılın çıxarışıdır. Dəst halındadır, qolbaqlı dəsti. Sallanma modeldir. Bir ədəd üzüyü, sonra sırğaları, sallanma model sırğası, qolbağı, uzunluğu 22-23 santıdır təxmini. Baxın belə və klonu, bir də sepi. Deməli, dəst halında qiymət 24 manatdır bu dəstin. Qeyd edim, bizdə mağaza yoxdur, onlayn fəaliyyət göstəririk. Nömrələri, daha doğrusu nömrəmizi oradan qeyd edirəm aşağıda. Sifariş üçün oradan nömrəyə yazıb və yaxud zəng eləyib məlumat ala bilərsiniz. Deməli, üçüncü məhsulumuz bu məhsulda qızılla birebir eynidir. Bijuteriya dəstidir, qolbaqlı dəsti. Ən çox satılan məhsul olub bu. Bitmişdi, yenidən gəlib. Bura üzük, sırğa, sonra qolbaq, klon və sep daxildir. Bu məhsul da 26 manatdır. Keyfiyyətləri çox əladır. Radirovkalı məhsuldur. Radirovka deyəndə yəqin ki, köhnə videolara baxmısınızsa biləcəksiniz. Var biri bir dəfə kraskaya girib çıxan məhsul, var 2-3 dəfə. Bunlar o 2-3 dəfə girib çıxan məhsuldur. Sonra deməli, belə bir sep qolbaq modelimiz var. Van Cleef model gedir. Bu sepi pandoralarından işlənmədi aşağısı. Bu da qolbağı. 25 manata. Belə. Və sonuncu model isə qandal deyirlər bu məhsula. Sep və klon. Dəst halında 17 manata. İtalyan qızıl rəngdir, keyfiyyətləri çox əladır. Sepin uzunluğu 55, qolbaq 22 santıdır, artırmaq da olar. Bu qədər hörmətli müştərilərimiz. İnşallah yeni videolar çəkməyə davam edirik. İzləmədə qalın, bizlərə dəstək olun. Hər birinizə öncədən təşəkkür.